Atletika Yunan dilində atletiko sözündəndir. Mənası mahir deməkdir. Qüvvə və çevirliyi tələb edən hərəkətlər məzmusudur. Qədim Olimpiya oyunlarının proqramına daxil olan ənənəvi yarışları atletika adlandırırdılar. Bu yarışlar yüngül və ağır atletikadan ibarət idi. Yüngül atletikaya çevirlik, sürət, dözümlülük nümayiş etdirilən hərəkətlər qaçış, tullanmaq, idman alətləri atmaq, üzgüçülük, kamandan ox atmaq və s. daxil idi. Ağır atletika isə yunanlar əsasən qüvvə artıran hərəkətləri, güləşməni, yumruq döyüşünü və ağırlıq qaldırmanı aid ediblər. Hazırki dövrə nəzər salsaq, atletika bütün dünyada populyarlığı ilə seçilir. Atletikanın müasir səviyyəsi bir çox ölkədə olduğu kimi, Azərbaycanda da gənc idmançıların ən optimal yaş dövrlərində, yeniyetmə və gənclik dövründə sistemli şəkildə uzun müddətli hazırlığının təşkilini tələb edir. Əsasən də, ağır atletlərin belə müddətli hazırlığı idman bacarığının formalaşması prosesindən və bədənin inkişafının yaş xüsusiyyətlərindən obyektiv çıxış edərək aşkar edilən ümumi qanun uyğunluqlara əsaslanmalıdır. Məhz ölkəmiz də bu istiqamətdə yolunu uğurla davam etdirir. İdmanın bu sahəsinin motor respublikamızdakı inkişafından danışmasaq olmaz. Bugün müvafiq idman sahələri üzrə federasiyalar, o cümlədən Naxçıvan Motor Respublikası Atletika Federasiyası da yeni tərkibdə fəaliyyətini davam etdirir. Federasiyanın strukturunda edilən dəyişiklikdən sonra Yüngül Atletika Federasiyasının adı dəyişdirilərək Atletika Federasiyası olub, Naxçıvan Motor Respublikası Gənclər və İdman Nazirliyinin nəzdində fəaliyyət göstərən Şəhrur rayon ağır atletika bölməsi ilə Xatun Bədi Gimnastika İdman Klubu da federasiyanın tərkibinə daxil edilib. Federasiya əvvəlki fəaliyyətindən fərqli olaraq əhatə etdiyi idman növləri üzrə muxtar respublikada kütləviliyin təmin olunması məqsədi ilə mühüm tədbirlərin keçirilməsini diqqətdə saxlayır. Təmirxan Babayev, Gülcahan Əliyeva, Əmrah Nağiyev və başqaları. Bu adlarını sadaladıqlarımız artıq Naxçıvan Atletika Məktəbinin sabahı, gələcəyidir. Ağır atletika risk tələb edən mürəkkəb idman növüdür. Bu növdə qüvvət və sərtliyin birləşməsi idmançıya böyük bir çəkini qaldırmaq imkanı verdiyi kimi psixoloji gərginlik də yaradır. Ağır atletika ən qədim idman növü kimi Olimpiya oyunlarının proqramına daxil edilib. Dünyanın ən mötəbər idman bayramında bu növ öz ağırlığı ilə böyük nüfuz qazanıb. Belə bir ağırlığın altına girmək isə böyük məsuliyyət, cəsarət tələb edir. Qürur hissi ilə deyə bilərik ki, Naxçıvan İdman Məktəbinin yetirməsi, prinsipiallığı və idmançı əzmi ilə həmkarlarına nümunə olan Ətərmənxan Babayev də bu bölmənin yetirməsi olaraq, ağır atletika sahəsində əhəmiyyətli uğurları ilə artıq özünü dünya təsdiq etmiş, gələcəyi daha böyük ümidlər doğuran idmançılarımızdandır. Hazırda dünyanın ən güclü atletlərindən biri, yeniyetmələr arasında 2 qat Avropa çempionu, yeniyetmələrin 3-cü yay Olimpiya oyunlarının gümüş mükafatçısı, Naxçıvanlı idmançı Tərmənxan Babayevi fərqləndirən daha bir əhəmiyyətli səbəb var. 100 ilə yaxın ağır atletika tariximizdə təkanla qaldırma hərəkətində onun ram etdiyi ağırlığı bu yaşda öz çəkisində heç kim başı üzərinə qaldıra bilməyib. İndi hamı üçün bir məqam maraqlıdır. Avropa və dünyanı fəth edən idmançımızın yetişdiyi zal. Bəli, Tərmənxanı qələbələrə aparan yol bu zaldan. Şəhrur rayon ağır atletika bölməsindən start götürüb. O, saatlarla burada məşq edib, məşqçisindən bu idman növünün sirlərini öyrənib. Bu gün də gərgin məşqlərini davam etdirir. Əmrah Nağiyev isə 2016-cı ildən yüngül atletika ilə məşğuldur. 5 il ərzində Naxçıvan idmanında öz uğurları ilə seçilən idmançı olub. Onun əsas uğurlarından danışmalı olsaq, 2017-ci ildə Bakı şəhərində yüngül atletikanın qaçış növü üzrə Azərbaycan birinciliyində 1500 metr məsafəyə qaçış üzrə ikinci, 3000 metr məsafəyə qaçış üzrə birinci, Bakı marafonu 2018 yarışında 12-ci, Bakı marafonu 2019 yarışında 7-ci, Gürcüstanın paytaxtı Tbilisi-də yerləşən 8-ci Tbilisi marafonunda 7-ci, Türkiyə Cumhuriyyətinin Antalya şəhərində keçirilən 15-ci beynəlxalq Runatoliya marafonunda
21 yaş qrupunda ikinci, böyüklər arasında isə 17-ci yerin sahibi olub. Gənc idmançı Azərbaycan yama komandasının da üzvüdür. O, bütün bu nailiyyətlərinə görə 5 mart 2020-ci ildə Naxçıvan şəhərində keçirilən İdman Festivalında Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyi tərəfindən İdman Ustası Fəxri adına layiq görülüb. Qeyd edək ki, Əmrəh Nağıyevin son uğuru 2021-ci ildə reallaşıb. Dünyanın qitələrarası yeganə marafonu adlandırılan Dünya Atletika Birliyi tərəfindən qızıl kateqoriyada göstərilən nüfuzlu tədbirdə Əmrah tam məsafə 42 kilometr kateqoriyası üzrə mübarizə aparıb. Təmsilçimiz kişilər arasında finişə 120-ci olaraq çatıb. 3 saat 21 dəqiqə 27 saniyəlik göstəriciyə nail olan gənc atlet bu nəticə ilə Azərbaycan idmançıları arasında birinci olub. Gələk buraxılışımızda atletikanın haqqında bəhs edəcəyimiz növlərinə. Bugün sizə məşqçi müəllim Abbas Bağırov ilə qaçış, yadro itələmə, nizə atma, əməkdar məşqçi Şəfi Hüseynovla ağır atletikadan danışacağıq. Abbas müəllim, hər vaxtınız xeyir olsun. Əvvəlcə, bu idman növünün mahiyyəti ilə başlayaq. Atletika idman növü bütün idmanların şahı adlanır. Atletikaya gələn uşaqlara biz izah edirik ki, bu idman növü bütün idmanlara lazımdır. Belə ki, burada cəhətlik də var, güc də var, dözümlük də vardır. Məsələn, atletikaya gələn uşaqlar deyək ki, sürətli qaçır, amma o ayaqlarını deyək ki, düz atmırsa. Məsələn, bilirsiniz ki, yaxın məsafəyə qaçışda əsas o məsafəni tez başa vurmaq üçün addımlarının uzunluğu böyük olmalıdır. Bir də ayaqların sürəti olmalıdır. Bunun üçün idmançılar iplərlə hərəkətlər, deyək ki, qısa məsafələrə qaçışlar. Təkrar 10 metr məsafədə təkrar qaçışlar. Bundan başqa 3000 metr, 5000 metr məsafəyə qaçmaq üçün o həmin məsafəni bir gün ərzində 4 dəfə, 5 dəfə bu məsafəni qət eləməlidir ki, onda o dözüm artsın. Bəs atletikanın qaçış növü ilə ötən buraxılışımızda haqqında danışdığımız çox növçülükdəki qaçışın fərqli cəhəti nədən ibarətdir? Qaçışda deyək ki, idmançı yarışa çıxırsa, məsələn, ona icazə verilir ki, 2 növdə qaça bilsin. Məsələn, 100 metr qaçan idmançı 200 metr məsafədə qaça bilər yarışlarda. Amma deyək ki, çox növçülükdə həmin idmançı həm bütün o deyək ki, 5 növçülüklə iştirak edirsə, o həm yadro atmalıdır, həm deyək ki, o 200 metr məsafəyə qaçmalı, həm 1500 metr məsafəyə qaçmalı, həm uzunluğa tullanmalıdır. Bunların hamısını eləməlidir. Amma qaçışda başqadır. Qaçışda bir idmançı 2 məsafəni qaça bilər. Ya 400 metr məsafəni qaça bilər, ya da 200 metr, ya 100 metr, deyək ki, 800 metr məsafəni qaça bilər. Amma çox növçülük, biri var 3 növçülük, biri var 5 növçülük, biri var 10 növçülük. 10 növçülük biraz çətindir, o 2 gün ərzində keçirir. Bir idmançı 10 növün onunla iştirak edir. O idmançı əgər 10 növün birində iştirak eləmirsə, o idmançı demək olar ki, yarışdan çıxarılır. Hazır qaçışdan söz düşmüşkən, istərdim ilk öncə bu növdən başlayaq. Atletikanın bir növü qaçışdır. Qaçış 2 cürdür. Bir uzaq məsafədə qaçışlar, bir də yaxın məsafədə qaçışlar. Deyək ki, yaxın məsafədə qaçışlar hansısa 60 metr, 100 metr, 200 metr, 400 metr. Yaxın məsafə qaçan idmançıya sprinter deyilir. Sprinterlər ancaq məsafəni aşağı startdan başlayır. Aşağı startda da start qalıbları qoyulur. Start qalıbı da 3 cürə qurma üsulu vardır. Adi, yaxınlaşdırılmış, bir də uzaqlaşdırılmış. İndi biz bugün bu dərsimizdə start qalıbından istifadə etməklə yaxın məsafədə qaçacağıq. Hüseyin, zəhmət olmasa gəl bura. Start qalıbının arxasına keç. Demək, start qalıbına keçən zaman ayaqları qoyursan, demək, start qalıbların bəli qoyursan ora. Əlləri yerə xəttin arxasında qoyursan bu vəziyyətdə. Bu vəziyyətdə qoyursan, dizlər yerdə olmaq şərti ilə arxa diz. Bəli, baş əyilir aşağı, gözlər yerə baxır. Diqqət komandasında dizlər qalxır. Birinci ayaq 90 dərəcə bucaq altında, ikinci ayaq isə 120 dərəcə bucaq altında. Bu hissədə bədən bir balaca irəliyə, qollardan irəliyə doğru, bəli, bu vəziyyətdə qollardan irəli doğru əyilir və ayaqlar start qalıbını sıxır. Tabanla sıxırsan, maç komandasında qollar yerdən üzülür və təşan verərək irəli qaçırsan.
Atletikada nizə atma da maraqlı növlərdən biridir. Bu mövzuda fikirlərinizi izləyicilərimizə bölüşərdiniz. Atmalar atletikanın bölməsinə daxildir. Nizədir atmalara aid olan. Yadrodur, lövhədir və səkizdir. Nizənin də bilirsiniz ki, kişilər üçün nizənin uzunluğu 2 metr 60 santim, 2 metr 70 santimə qədərdir. Üzərindəki sarğı 15-16 santimdir. Qadınlar üçün 2 metr 20 santim, 2 metr 30 santimdir. Üzərindəki sarğı 14-15 santimdir. Nizənin çəkisi kişilər üçün 800 qramdır, qadınlar üçün isə 600 qrama qədərdir. Deməli, nizədə fazaları 4 cürə. Deməli, birinci qaçış hissəsi, ikinci çarpaz addımlar, üçüncü atma, dördüncü dayanmadır. Deməli, əvvəlcə nizənin tutma qaydası mən sizə izah edeyim. Nizə deməli, əl aliyasının içərisində, barmaqlara sıxılır, bu vəziyyətdə, sarıqda tutmaq şərti ilə. Deməli, ovuz yuxarı baxır. Deməli, nizənin uz hissəsi başından bərabər olur. Uz hissəsi başından bərabər olur. Deməli, 12-15 addımda idmançı qaçır. Qaçandan sonra 5 addım ritmdə ritm atır. O atan zaman sürəti itirmir. Əksinə sürət daha da çoxalır. Və həmin o 5 addım ritmdə nizəni tutduğumuz qol axıya dartılır, düz açılır, bazı hissəsindən sinə qabağa verilir. Ondan sonra nizə bu cür sol ayağı irəli qoymaqla, sıxmaqla nizəni biz irəli atırıq. Ədalətcə, nizəni tut, bəli, çəkil arxada dur. Deməli, nizənin uz hissəsi başla bərabər eləyəsəm, ovuz deməli baxır yuxarı, bu vəzir baxır. Aha, bir balaca çəkil arxaya. Deməli, atan zaman, deməli, o sürəti və, deməli, qaçan sürəti və. Onu 5 addım ki, ritmdə itilməyəsən. O cürdə qolu atarsan, sol çiğini irəli verəsən, qolu da yanda saxlayasın, dartmaqla atasın. Son olaraq nəzər salaq atletikanın yadro itirmə növünə. Bu növdə qaydalar və diqqət edilməsi məqamlar nə deyir? Yadro çəkisi kişilər üçün 7 kilo 260 qramdır, qadınlar üçün 4 kilodur. Yadronun diametri 2.3-2.5-dir. Deməli, yadronun qırağına segment bərkildir. İdmançı atan zaman şaqlı vəziyyətdə durur. Yadronun atması iki üsulu vardır. Bir fırlama üsulu var, bir də xətli texnika ilə. Atma üsulu 4 fazadan ibarətdir. Birinci, hazırlıq. İkinci, sıtrayış. Üçüncü, atma. Dördüncü, dayanma. Atan zaman birinci növbədə biz hazırlaşırıq. Hazırlıq vəziyyəti, şaqlı vəziyyətdə dururuq. İkinci, biz bədənimizi yerlə paralel şəkildə saxlayırıq. Paralel şəkildə. Bütün bədənin ağırlığı sol ayağın üzərinə düşür. Ondan sonra sərbəst ayaq yerlə balanslaşdırılır. Və ayağı yerə qoyan zaman təkan verdikdə sağ ayaq üzərinə sıxmaqla yadronu atırıq. Yadronun əsas uzağa atılmasının səbəbi onun uçuş bucağı düz olmalıdır. Bir də onun sürəti. Əgər bu ikisini idmançı eyni anda eləyə bilərsə, deməli, gözəl nəticə əldə edə bilər. Nizəhmət olmasa, gəl bura. Deməli, birinci hazırlıq, şaqlı vəziyyətdə durursan. İkinci, əldin, ay, sağ ol. Sırayış. İndi isə keçək ağır atletikaya. Şəfi müəllim, bəs siz bu idman növünün mahiyyəti haqqında nə deyə bilərsiniz?
Ağır atletika bölməsinə gələn uşaqları 8 yaşından qəbul edirik. Burada təmanlaşdırılan onlara məşqlər keçirilir. İlkin hərəkətlər düzgün şəkildə oturub qalxıb durmasıdır. Əgər idmançı düzgün şəkildə oturub durmasa, belini düzgün şəkildə saxlaya bilməsə, hansısa bir gələcəkdə bir zərbə ala bilər. Keçək ağır atletikanın sirlərinə. Elə isə vaxt uzatmadan sözü veririk sizə. Mikail İbrahim, zəhmət olmasa. Düzgün şəkildə necə oturulur, beliniz necə sıxılır, onu qaydada durun, üçdən qalizdə tutursunuz, boş, belinizi sıxın, oturun. Bel mütləq bu qaydada düzgün şəkildə olmalıdır ki, idmançı gələcəkdə hansısa bir travmanı almasın. Qaydası budur. Əgər idmançımız hansısa səkini ram eləsə, qaldırsa, dirsək, dizə dəyərsə, o səki sayılmır. Baxsan, mütləq bu qaydada olmalıdır. Rıza Məhərrəm, zəhmət olmasa. Birbaşa qaldırmanız zəhmət olmasa, başda. Ruvak hərəkət, belinizi sıxırsınız. Gülcanlə Həsən, təkanla qaldırma, hərəkətlərini göstərəcək. Onu da qeyd edeyim ki, Həsən Babayev, Gülcan Əliyeva Azərbaycan idman komandasının üzvləridir. İdmançımız, olimpiya ikincimiz, Avropa çempionumuz Təmirxan Babayev bu ağırlıq qaldırmanın hansısa bir kömək hərəkətlərini göstərəcək, siniyə alma, sinədən atma, dizə qədər çəkmə. Ağır atletika bir elmdir, yəni bunun bir, hər bir incəliyi var. İdmançımız hansısa bir səhv eləsə, hansısa bir səhvinə 10 kilo itirmiş olur. Hansısa bir düzgün hərəkətinə 10 kilo irəlidədir. Ona görə də biz bu şeylərə çox diqqət göstəririk ki, idmançılarımız hansısa hərəkəti səhv eləyib geri qalmasınlar. Birbaşa qaldırma hərəkətini eləyəcəyiz, göstərəcək Təmirxan. Birbaşa qaldırmaqla barabar həm də pistidaniya deyilən bir hərəkət var, onu eləyir. Bel hərəkət düzdür, qollar düzgün şəkildə açılır. Sinə açılmalıdır hər zaman şəkildə qaldırılanda. Boyun arxasında ştanga oturub qalxmaq, bu ayaqlara çox güc verir ki, idmançımız hansısa çəkini alanda, sinəsini alanda düzgün şəkildə qaldıra bilsin. Güc olsun qaldırmaq, ayaqların güc olsun.
Göründüyü kimi müxtəlif respublikamızda idmanın digər sahələri ilə yanaşı atletikada maraq günü-gündən artmaqdadır. Səbəbi isə yaradılan idman infrastrukturu və onlarla çalışan məşqçi müəllimlərdir. Abbas Bağrov, Şəfi Hüseynov və digərləri. Bu kimi məşqçi müəllimlərin səmərəli fəaliyyətidir ki, Naxçıvan Atletika Məktəbi hər keçən gün irəli addımlarla inkişaf edir. Biz isə öz növbəmizdə çalışdıq ki, bu idman növündə sizi məlumatlandıraq. Hələlik sağollaşırıq. Növbəti idman həftəsində yenidən görüşmək ümidi ilə.